Azərbaycan Respublikası prezidentinin 2020-ci ilin 24 noyabr tarixli sərəncamı ilə işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli üçün yaradılmış əlaqələndirmə qərargahının növbəti iclası keçirilib. İclası açan prezident administrasiyasının və qərargahının rəhbəri Samir Nuriyev Azərbaycan Respublikası prezidentinin ötən ay arzında Şuşa və Ağdama səfərlərini qeyd edib Bu səfərlər zamanı dövlət başçısının aparılan bərpa və yenidən qurma işlərinə yerində baxış keçirdiyi, bir sıra təməl qoyma mərasimlərində iştirak etdiyi və zəruri tapşırıqlar verdiyini vurğulayıb. Samir Nuriyev dövlət başçısının verdiyi konkret göstərişlər və qoyduğu vəzifələrin qərargahın gündəlik fəaliyyətində rəhbər tutulduğunu diqqətə çatdırıb. İclasda işğaldan azad edilmiş ərazilərdə əsas prioritetlərdən biri olan minalardan təmizləmə Şəhər salma və nəqliyyat rabitə infrastrukturu layihələrinin icrasının vəziyyəti, su ehtiyatlarının idarə olunması və səmərəli istifadəsi, tarixi mədəniyyət abidələrinin inventarlaşdırılması və bu abidələrin qorunması sahəsində həyata keçirilən tədbirlər, şəhid ailə üzvlərinin, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin, yaralıların, müharibə veteranları və iştirakçılarının sosial təminatı məsələlərinə dair müzakirələr dinlənilib və zəruri tapşırıqlar verilib prezidentin azad edilmiş torpaqların bərpa və yenidən qurma işlərinin ən yüksək standartlara uyğun həyata keçirilməsi tapşırığının icrası üçün bütün resursların səfərbər edilərək səmərəli istifadəsinin qərargahın əsas hədəfi olduğu qeyd edilib.